Fransa'da terör aktı türeden şüphelinin aktarışı gidir. İnsident dekabrın 11'i akşam saatlerinde Strasbourg'da baş verip, silahlı adam Milad Yarmarkası'nda ateş açarak 3 nəfəri öldürüb, 14 nəfəri isə yaralayıb. Reuters'in məlumatına görə polis hücum edəni yaralasa da o taksi sürücüsünü bayır atarak maşınla aradan çıxıb. Fransa hakimiyyəti bunun terör aktı olduğunu bəyan edib. Ölkədə təhlükəsizlik həddi maksimuma qaldırılıb. Sərhəd məntəqələrində nəzarət gücləndirilib. Axtarış əməliyyat tədbirləri keçirilir. Həmin adamı çoxsaylı qanun pozuntularına görə burada, həmçinin Almaniyada hüquq mühafizə orqanlarında yaxşı tanıyırlar. O, həmin əməllərinə görə artıq cəzasını çəkib. Yerli mətbuatın yazdığına görə bu hücumu Şərif adlı şəxs törədib. Onun 29 yaşı var və polisin radikal islamçılar siyasındadır. O, həmin gün sübh tezdən həbs olunmalıymış, amma reyd zamanı evdə olmayıb. Daxili İşlər Naziri Kastaneri bildirib ki, Strasburqda məktəb və liseylər adi rejimdə işləyəcək, amma seçim valideynlərindir. Ölkə boyu Milad yarmarkalarının mühafizəsi gücləndirilib.